Herkese salam, Trigento Septim kanalında Valhalla'nın devamını izleyirsiniz. Mən Septim ve biz ise Yunanistan'ın proyeksiyasını, yani neredeyse oraya gelmişik tətil eləməyə. Devam edirik kaldığımız yerden. Xatırlamıram neye gedirəm. Üstündən... Oh. Salam Amıx. Sən nənəm qardaş. Xoş gəlmişsən Kratos, geri qayıtmışsan. Maraqlı bir şey gətirdim. Tək sən deyirsən uzaqdan silahları olan. Oh! Deyir tək sən deyirsən uzaq məkanlardan silahı olan. bu da deyirsən arasa gidip qəşəng silahlar gətirib. Ay səni cındıra bax, son moment cındı. Cındırız! Köpek uşağı! Al sənə! Bax! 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 Oğraşa bax! Oyda! Erki! Oyda! Bunu döymək var ey! Bunu döymək var ey! Cındır deyə bu çünkü! Oy bilə! Aaaa! Divara dirədin məni! Sox! Sivə! Zındırız! Xiyara bax! Öl elə! Öl elə! Uf ah elə! Uf ah! Uf ah! Zındıra bax! Kəmrə görmə! Ay ay yaxşı gəlmə gəlmə gəlmə. Gəlmə gəlmə. Oy belə. Oy oy oy. Aa, deyir qalxanı istifadə eləmirsənsə nə mənası var? Nəysə deyir niyə Erisa özünü şeylədim. Zındırara bax, doldurmayın o xiyarın canını. Ay senin ananı, ay senin mən. Oha. Ay senin. Xiyara bak, mənim gücümü şiddet. Oha. Və mən 3 dəfə nətər çəkilim. Ay 4 dəfə. Xiyara bak. Gel bura görüm, gel indi mən sən peçin oldun qoyun, bax. Hop! Hala! Bir git! Aha! Elə bir sən bilmirəm! Elə bir sən... Oy, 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 bu yaxşı olmadı. Davay, at, at! Nə oldu, at! Yenə, nə oldu? Davay, davay, davay! Davay, davay amıq, davay! Aha! Aaa! Aaa! Oho! Oğraşa bak! Yenə yaxşı ki can sıçırı, yoxsa çətin olar. Aaa! Cündür! Cündür! Aha! Məncə də qorumaq var. Sox çivə! Gəl bura. Sada belə canını aparaq. Əhatə dairəsindən çıxmadı ki o xiyar. Hə. Aha. Aha. Harda də bu? Nə bir edə? Bir edə zad nədir xiyar? İndi mən səndən hər dəfə dalaşacam burada belə. Sox çivə. Cındır. Aaa! Əlim dəydi. Çok pis. Ba sen elədiyin cındırlıqdır, konkret. Sen elədiyin bir qeyrətsizlikdir. Aha! Aa! Doldurma cındırın canını. Mən burada özümü öldürə-öldürə bunun canını sıfırlayıram, sen burada. Digit.
Davay qəşəy çırp onu pox kimi yerə. I yield, Kratos. Sio pes eləyirəm, get. Very well. Çox zor. Paltarı da dəyişdi fikir verin, yoxsa mən elə gəlir. Zorsan, brat. I believe you found an understanding. Mən elə gəlir ki, içərdəki, daxildəki harmoniyanı əlavə əldə eləmişsən. Yoxlayaq. Bu... bu quyuda təkcə xatirələr deyil, düzdür. Aha, xatirələr nədir ki? Sən özündə pislik görürsən, müqabilənizdən pislik. Amma elə asan deyilmiş nəsənə. Sən onları dayandırmasaydı nə olacaqdı? Onlar bizim torpaqları məhv eləyəcəkdi. İnsanları öz əzab verəcəkdi. Bizim milləti. Sən ordun söz vermişdi onları qorumağı və sən aparırdın. Sən özünü borçlu hiss eləmirdin. Öz vətənin üçün qorxmurdun. Sən onları xilas elədin. Sən mənim hərəkətlərimi doğruldursan, nə? Prosta qəbul elə. Burada mən bir şey əlavə eləmək istəyirəm. Kratos, yəni tür deyir, düzdür. Deyir ki, sən o boyda ordunu, Aresinlə müqaviləni bağlayır ki, ordunu dayandırsan, barbarları. Deyir, sən o müqaviləni bağlamasaydın, onlar məhv eləyəcəklər sənin vətənini. Prosta demək istəyirəm ki, nəticədə onsuz da Kratosun hərəkətləri yenə də vətənini məhv elədi. On what you knew then, not on what was to come. Nəsə deyir, qəbul elədi elədiyini. Sən dediyin şeylər daha çətin imiş də, sənin elədiyin hərəkətlərin nəticələri. Yəni deyir, sən çox səthi yanaşırsan, sən ancaq özünü günahlandırırsan hər şeydə, amma orada dərində daha dərin səbəblər var, daha dərin məqamlar var. Sən hələ çox şey düşünməlisən. Düşünməli şeylər var, mən gələcəm yenə və mən gözləyəcəm. Yenə mala! Pay sənin mən. Sən dedik ki, o dəvət göndərib. Onun səsi buralarda yoxu verir, mən əminəm. Kim deyirsən? Tür elədi hər şeyi. Onun ideyasıdır. Oyun deyil onun. Mən nəyəsə nail olmalıyam və konkret olaraq nə? Nəyəsə başa düşməliyəm. Yaxşı, əgər kömək eləyəcəksə, mən sizə güvənirəm. Biz də hamımız. Valhalla'ya da inanırıq. Səndən olandan sonra, sən olan şeylərdə. Mən qaydaları bilirdim və onu pozmağa çalışdım və peşman deyiləm. Yəni, yandırdı axı bunu, bu il bizi xilas eləyən. Nəysə, birini də tamamladıq. Deməli, Valhalla'nın və Tyr'un məqsədi Kratos müharibə yeni rol qəbul eləməyə hazır deyil. Xalqın sevgisini də bir qəribə cür qəbul eləyir. Əvvəlki bölümün sonunda gördünüz də bir az tərəddüd eləyirdi, hələ də tərəddüd eləyir. Tyr'un da məqsədi, Tyr keçmiş müharibə tanrısıydı bu diyarlarda. Tyr'un da məqsədi bunu öz yerinə qoymaq, səbəbini də demişdim. Çünki Tyr'u artıq heç bir xatırlamır. Tyr çoxdan əfsanəyə dönüb. Kratos isə yenidir. Kratos Ragnarokun qəhrəmanıdır. Ragnaroku saxlayan, dayandıran adam, tanrı. Freya da onu müharibə tanrısı kimi görmək istəyir. O, yüz bağışda Freya əlimdə idi. Sinəsindən bir təpik. Az soğ çivə. Nəysə, orada nəsə maraqlı şey deyir. Belə, yəni Tyr'un məqsədi Kratosun içindəki tərəddüdü məhv eləmək və Kratosun özünü bağışlamasını sağlamaq türlər demiş ki, tərəddüd eləməsin, əvvəlki qüdrətini də bərpa eləsin, öz şəxsiyyətini də bərpa eləsin. Amma Kratos həqiqətən bu bölümdə daha təmkinli, daha sakitdir. Məsəl üçün, mən əvvəlki videoya baxıram, Heliosu görəndə prosto, o, salam Helios. Əvvəl elə eləməzlər, əvvəl prosto pox kimi yerə çırpardı Heliosun başını. Yəni, çox inkişaf eləyib. Bu nədir, bunu götür, görüm. Bunu eləmişik, gələcəkdə yenə nələrsə eləyəcəyik. Nə eləmişik ki? Nəyisi, bizə nələrsə verdi, yaxşıdır. O tərəfə gözlə, silah dəyişirik burada. Tak, birinci silahların vidini dəyişək. Görsünüz, hər dəfə elə bir bizə
yeni səviyyə silah video açılır. Tak, burada da bu. Qəşək, hələ var, hələ var. Hələ 2 dənə deyə 3 dənə var. Əlavə. O, bir də bax. Bəh, bəh, bəh. Tak, paltar açıldı. O, bu çürün bədənindəki idi. Çürün paltardı 100%. Bunu biz açmışıq. Bu nədir ala? Bu nə bir yavırça, balığı oxşuyur. Bu daha zordur. Bunu götürək. Bence bu daha zor da. Aa, uy da ne zor görünür ha. Oho, ne zor da la bu. Bunu da değiştim ha. Yani bunu aşağıdakına bakın bildiriş kalmasın. Ne zor da la. Bir tane kalxanı da değişe yaxşı. Bunu koyaq. Məncə bu daha zor görünür. Oho, baltara bax, əsl qış baltardı. Silahlar itir baltarın içində. Deməli fikir verin, bu quşların hələsi bir tərəfdə durub. Günur, nə istəsən Günur? De görüm, salam mələk. Günur. Bu hədiyədir. Ah! Eşitmişəm, hekayələr xoşlayırsınız. Aa, nəsə tamamlamışam deyə mənə əlavə o. Mənə nələrsə verdi, fikir verin. Qəşək. Deyə mənə nə verdi, baxmaq istəyirəm. Andvari'nin. Ohoho! Nə zor görünür, hə? Gəlin bir oyun bundan gedək, sonra o birisini götürərik. Zor zirəkdir, ləzzət elədi mənə konkret. Belə perlamıdır. Nəsə, Gunnar bizə hekayə danışmaq istəyir. Qoy bir qulaq asaq, yaxşı, yazıqdır. İçində qalmasın, hə? Hadi gelsin. Mən doğulanda belə privilegiyalarım yox idi. Mən qalxmamalıydım yuxarılara. Mənim atam kasıb idi. Atam da deyildi. Prosta uşaq vaxtı atıblar mən yetim kimi onun qapısına. Nəsə həyat mənim üçün çox pox idi. Amma mənim bir də üstünlüyüm vardı, heç kimdən qorxmurdum. Kimsə burnunu qırmaq istəyirdisə, qırırdım. Qırdırmaq. Ona görə poxa salırdım özüm tez-tez. Zato yaxşı dalaşmağı öyrənmişdim. Bu dəfəlik bəsdir, sonra davam edərik. Sən qal... Nəysə, yaxşı qutardım, söz-söz. Deyəcəm, sən mən dolamısan, sən mən hekayənin yarısını. Gözlüyüm, bunu... A, 2 dənə daş. Can artırmaq. O birisindən artırmaq. Bir dənə can artırır. Sonra bir dənə qəzəb artıraq. İndi 10%-dir, indi 20% qaldı. Can doldursun ha. Dən, qaydarıq. Bir dənə güc nağdı. Güc vacibdir. Gözlə, gücdən başqa nə var burada? İşarə üçün bir dənə yer. Okey, qoy bir dənə də bunu götürək. Əlavə elə bir güc götürə bilək deyə. Bu, a, bu şeydir, bu... Çamlı noçu, bu, ha, bu nədir? Mən bunun vidini baxmaq istəyirəm. Qaranlıq, gecənin, nə bilim, zirəhi. Bir dənə can. Sonra 2 dənə daşla qayıtmaq və gücüm çat, pulum çatmır. Başqa şey verməliyəm ora, yaxşı, okey. Bu da yaxşı şeydir. Döyüşdən çıxanda daha çox canla qayıdım deyə. Sonra gəl onda bir dən biraz bundan artıraq. Buna, bu geridə qalıb. Oo, gör nə qədəm lazımdır buna. Bir dənə də güc yaxşı. Haydi, qorumaya qoymaq lazım idi, qorumaya vermədim. O, bəxt. Bu bəxt nə eləyirdi bilmirəm. Bax, bir dənə qoy baxım. Aha. Bu da yaxşı şeydir əslində. Bu bilsiz nə? Təsadüfi güclərin işə salınma şansını artırır bəxt. Belə başa düşdüm. Adca da olsa qalxdı yəni. Hə, burada nə var? Valhalla itself.
Bu nədir? Yeniləmə jetonu. Sox. Bir yer ver. Neynirəm? Bunlar həmişəlik bariyeri yığışdırır. Bunlar həmişəlik yığışdırmağı yaxşı söhbətdir. Yəni bir dəfən açdığım qapı bir daha bağlanmır. Necə deyirlər. Resurs. Aydındır. Bu da yaxşı söhbətdir. Bunu açmışam onsuz da. Aa, göz dinliyorum. Aa, bu nədir? Bu yox. Bu da deyil. Ayda bu mənə mənasız gəlir bunların çoxusu. Mənə həqiqətən də mənasız gəlir bunların çoxusu. Atsa şans artırıram ki belə olsun. O neynirəm? Sox 5-ci nöqtədə neynirəm? Atsa şans artırıram belə olsun. Ondan sonra bunları eləyim ki resurs daha çox çıxsın. Resurs daha çox çıxsın, gəlim dağıdım hər yeri. Daha sürətli qalxım. Neyse, best. Məncə bu dəfəlik best. Day bilmədim. Nə düz seçdim, səhv seçdim. Bu dəfəlik best. Mən elə gəlir. Gedək görək bu nədir. Bu yaxşı söhbətdir. Yox, bu da yaxşı söhbətdir. Bu can qurbanıdır. Nə edirəm, nə mənası şeydir. Bu bilsiz kimindir? Bu Sindri'nin tütəyidir, nədir? Bax o fürürdür orada şeydə Ragnarok'da. Sindri özü sağ qalmadı. Səhv eləmirəmsə. Aha. Budur mu? Bu. Hə də bu donsuz da düz götürmüşəm. Mənə artıq şey lazım deyil. Hə, qalxan. Qalxanlardan gözlüyün burada bir dənəsi var ki, deyir ki, o qalxanı götürmək lazımdır. Gözlüyün bir dənə deyəcəm. Bu heç maksimuma deyir hər şey yığan. Nah sana baxlavam. Fərqli qalxanlarla çürü öldür. Burada doblest götürməliyəm. Bunu best rush, okey. Götür. Ay, yox, səhv çıxdım. Səhv. Shit kaminli. Kaminli shit var burada, onu götürməliyim. Shit. Anı kaminli shit. Əbə bu. Bunu götürməliyim. Bu de, bunu götürsəm deyir. Aha. Bəlkə bunu götürək. Gözə, bu lazımdır mənə. Shit, shit, best rush ya. Qorxmazsızlıq. Nəmnə. Hə, nəysə o da lazımdır. Qoy onu götürək. Ya, çıx. Tak, sonra burada bu. Burada doblest götürməliyəm. Bu can doldurmaq üçün. Gedək. Can doldurmalıyam elə. Gedək də gedək. Salam ələk, kimdən dalaşıram? Çıxın görüm ortalığa. Bu da belə. Başqa artıran var, fişo, qutardız. Tez-tez geri qayıdırıq deyir, saniyəcə söküm eləyir bu. Bilmirəm, qazandım, Fərqi yoxdur, alınır ya yox, hiss edirəm ki, açıqlıq, zad, progres, zad. Alovlu biç. Alovlu biç yox. Bu da yaxşı söhbətdir. Bunu götürək. Kombo əlavə edir şeyin içində. Kombon sonuna əlavə bir dənə bonus əlavə edir. Ətrafdakılar sərsəmlədən türklər demiş. İndi görəsiz. Qaqraz alovlu bunlar. Gördünüz? Bax o dalga bunları yıxır. Ki mənə də o lazımdır. Bu da belə. So. Açdıq. Nə var bunun içində? Motion final.
Bu yaxşıdır. Seriya şəklində son zərbə daha çox şey verir, zərbə vurur. Hoppa. Tamurun nəfəsi. Tamurun nəfəsi hansıdır? Oy da zordur bu. Gəlin bu dəfə bunu götürək. Çünki Tamurun nəfəsini istifadə eləmişik və heç bir progres olmur da bizim o tapşırıqlar. O. Maska. Nədir bu? Qalxandır bu. Bizim qalxan. An infamous act. One they still spoke of in the years of rebuilding. Ay. I somehow doubted they meant it so literally. Deyir, bu şey Helios haqqında. Ona görə Helios'u göstərir. Deyir ki, çox şiddətli və acımasız bir hərəkət. Hansı ki illər sonra danışmağa davam elədilər o haqqında. Helios'un your technique has improved immeasurably. I needed his power to secure. Mənə onun gücü lazım idi ki, tanrılar qisas alam deyir. Mən deyirdim ki, mən düşünürdüm ki, başqa seçimim yoxdur. Seçim yox idi. Sən mənə başımı qoparmaya bilərdin. Sən heç kim məcbur eləmirdi. Və yenə o burdadır. Bu NPC bu deyil, hə, Kratos, yoxsa? Məni öldürmüş, öldürərən Yunanistanı günəşsiz qoydun. Sonsuz soyuğa və qaranlığa çökdü. Əkinlər məhv oldu. Sənin vətənində acılıq başladı. Amma sənin vecinə deyildi. Sağ ol, bəsdir. O qədər məsəbi də. O qədər pis də deyir. Nəysə, Kratosun elədiyi səhvlərin üzünə vurmaq üçün gəlib bura və Kratos bağışlamağı sağlamaq deyirlər demiş. Öz-özünlə bağışlamaqlar. Kratos, mənə maraqlıdır. Sən Gelios'u başını qoparmaq qərarı şəxsi səbəblərdən yoxsa sadəcə bir istədiyinə nail olmağın üsuluydu. Şəxsi bir şey deyildi. Mən onu öldürəndən lap əvvəl tanıyırdım onu. O da yekəxanla tanrıydı bütün tanrılar kimi. Amma onun ölümü mənə ləzzət eləmədi. Bilirdin nə olacaq axırı? Deyir ki, Gelios'u yuxular tanrısı tutanda diyara yenə qaranlığa şey olmuşdu. Əhatə olunmuşdu. Mən bilirdim ki, elə olacaq. Yəni, bilirdim ailəm deyəcək bir-birindən, yenə də elədin, super. Tema nədir burada? Əvvəlki bölümlərdə səhv eləmirəmsə, ya Chains of Olympus'da, ya da ki, hansısa başqasındaydı, bilmirəm hansındaydı. Kratos gedir, yuxular tanrısından dalaşır. Adı yadımdan çıxıb kimdir, prosto yəni bilirəm ki, var. Oh, açmaq. Orada nə var? Oh, orada maraqlı nəsə var. Aç görüm. Neçə, 3 dənə açarım var, zor. Aç görüm nə var burada. Bu işarədə hələ sandığı açmamışdıq. Hə, vəsio elə bu. Bir şey verdi mənə, valyuta. Yaxşı. Onsuz da onu bir dəfən açmaq, gələn dəfə buranı keçəndə yenə açıq olacaq buralar. Gəlin, hər yeri açaq birinci. Açarlar olmuşlar. Daha doğrusu, baxaq görək hansını sərf eləyir açmaq ondan sonra. Mən də elə bilirdim, o sıfırlanır. Bir dəfə açırsam, vəsio. Hə, bu nə verir? Nə modifikator verir? De görüm. Bu nədir, nə verir mənə? Mən bunu istifadə eləmirəm. Aha. Hə, kiçik fasilə verməli oldum, bunu götürdüm. Növbəti 3 döyüşəm, heç nə, bloklaya bilmərəm. Bloklasam, zəhərlənirəm. Orada nə var? Bir də burada nəsə var. Birinci buranı açım. Mən deyirəm ki, hər belə səviyyəni birinci açım sırayla. Ondan sonra... Burası da demək ki, boşuna açdım da, yəni burada heç nə olmayacaq. Burası təsəlsən deyirək ki, qısa yol açdım. Yə, yox, silah açdım. Silah yox, rölük yeri açdım. O zordur, baba. Hələ burada bunu açdım. Aç görüm. Hə, nə rölükdir? Açıldı. Megna'nın talismanı. Okey. Öpürəm. Şo, gedək. Bəh, nə qəşə yeriymiş bura. Bu nədir?
Açıyorum buranı da. Burada da valyuta çıxacaq onsuz da. Bu sandıqlardan onsuz ancaq valyuta çıxır. Burası valyutalar lazımdır da mənə. Sonra istifadə edirəm onlara. Məndə qalan valyutalardandır. Sıfırlanan yox. Burada nə var? Yaxşı, buranı da aç. Açarların hamısını bir dəfəyə istifadə edirəm. Gedir onsuz da. Lazım deyil mənə. Oh. Oh, zireh. Zirehlə bağlı bir şeydir. Yeni zireh açdım. Burası mənası nədə açmağını bilmirəm. Faydasız da əslində mənə. Nidelvirin zirehi. Neyse, her keçiddə daha maraqlı zirehlə gəzək deyə açıram. Gel belə. Qayıt. Onsuz da mənə burada bu qapılardan birinə keçmək lazımdır. Ya ona, ya buna. Buna keçməmişəm. Bu qapını ilk dəfə görürüm. Hah, gördünüz düzdür. Yadımda deyil bu qapı nə üçündür. Ama bloklaya da bilmirəm də bu oyun. Soldat deyir. Ha, bu poxlar bunların içine girir axı. Aha, öpürəm. Bunu bilmirəm. Əvvəlki bölümlərdə də var idi belə döymək bunları. Qılıncla yuxarı belə çırpırdı. Yoxsa yadım, xatırlamıram çünki. Yoxsa bu indi əlavə eliblər onu. Bunda belə. Bu fikir verirsiniz mazaxist işarəsiydi. Deyir mənim balta ilə çırp. Mən yanıram. Başını üstü gördü sarıydı. Cana ehtiyac yoxdur. İki dənə döyüşüm qalıb hələ ki. Negativ effektin çıxmağına. Bunu da aç. Bu nə verir mənə? Ha, ya bu ya bu. Aha. Bu daha yaxşıdır. O nəsə effekt verirdi, amma effekti tam başa düşmədim. Həmişə mi verir, yoxsa nə? Oyunu fürsətəki ingilis dilinə qoymalıyım. İngilis dilində mənə daha rahat. Düzə rus dilini də yadırqamışam. Daha doğrusu oyunu ingilisə keçmişəm, səhv eləmirəmsə. Mənə ingilis dili daha tanışdı indi. O, bir dənə də negativ effekt, qəşəy. Nədir bu? Bağışda, ümid edirəm, bağışlayasam məni qulaq astığıma görə, amma ilk dəfə məni tapanda sənin öz keçmiş... Deyir, bağışda da üzrü say, təsadüfən eşitdim. Sən mənim ilk dəfə axtarma gedəndə bu oturacaq yoxda taxtın sirrini çözməyə çalışırdım. Ya mən nə nəsə belə şey danışır, deyir, onlar məsləhət verim. Hə. Mən döyüş tanrısı olmamışdan əvvəl mən də belə şübhələrim var idi. Mən qorxurdum ki, o taxta oturub sadəcə Odinin gücünü bərkidəcəm. Onda güvənirdim. Amma sonra qərara gəldim ki, içəridə olanda daha çox təsir göstəricim, nəinki xaricində. Başda olmaq üçün hökmranlıq eləməyə ehtiyac yoxdur. Taxt. Sən qərar verirsən taxt nədir qısaca. Nədir bu? Bu daha zordur. Dayan, əvvəlkinlə üst-üstə çıxdı, bilmədim mən. Eyni anda biri işləyir onun, yoxsa... Mən çünki ikincisini də xotladım. Birincisi də çox zor idi, ümid edirəm birincisi sıfırlamadı. Oranı açmamışam, hə? Hə, ora bağlıdır. Burada aransı açmışdım ya yox, yadımdan çıxıb. Dən gəzin baxım görüm aransı açmışdım. Hə, buranı açmamışam. Buranı bəs. Hə, buranı da açmamışam. Buranı gələn dəfə açmaq lazımdır. Çünki valyutaları götürüb güclənmək lazımdır. Bəs onda haraydı mən açmışdım. Ey, neysə elə bu qapıdan gedək. Deyəsən bu işarə qalmışdı bir dənə. Hə, vəsio, əla. Aaron yanına gəlməliyəm. Bir dənə bu qapı qalmışdı. İndən sonra özüm qərar verirəm. Hansını istəyirəm. Zəhərlənmədim. Ağırdım, hə? Nə elədim mən? Cındıra bax.
Deməli, nə oldu? Neçə döyüş qaldı? Ümid edirəm ki, əvvəlki sıfırlanmadı, həqiqətən. Elədirsə çox məyus olaram. Neçə döyüşüm qaldı? Yazır o. Aa, yox, sıfırlanmadı. Əla, üst-üstə minir. Super. Daha eğlenceli olacaq. Həh, az görüm nə var bunun içində. Hoppa. Güclü, güclü yoxdur bizdə hələ ki. Bu yaxşı söhbətdir. Bu daha yaxşıdır. So, bu nədir bu zibilin adı? Ball Tyson 2 dənə gücümüz var. Ooo, nəyisə qurban verməliyəm, hə, nəyisə qurban verməliyəm. Nəyə verəm qurban? Davay, qurban ver, geçsin, mənlikdir. Onsa da yanda qırmızı daş var. Güc, run, can, güc, qoruma, run. Bu daha yaxşıdır. Belə elədim, doldurdum da, nə fərq oldu. Bu nə verir mənə yaxşı? Oh, lazımdır, ver. Ev yox, canı da bərpa eləyərəm yolda. Oh, qızılı. Bu da yaxşı söhbətdir. Amma məndə bu deyil. Bunu mən keçirə bilməyəcəm, işlədə bilməyəcəm. Hə, bu lazımdır mənə, yaxşı, heç nə. Onu götürsəm, o birisini onsuz istifadə eləmirəm. O birisi Valkyria daşları idi, L1-i bası saxlayırdım, sonra mən burada L3 saat basırdım, daş atırdı hamıya. O saat onu yığmaq var, döyüşün ortasında o hayda olmursan. Aha. Aha. Mimir is right. You have the power, and I think the wisdom to redefine what it means to you. To assert that power is to prove to yourself that the chair doesn't change you, doesn't make you a new person. Not if you know who you are, why you serve. Qısaca Tür deyir ki, başım taxta sən qərar verməlisən, taxt sənə nə eləyəcək? Yəni taxt nəysə taxtla bağlı temalar danışdı. Tam da fokuslana bilmədim. Orada şey gördüm deyə resurs. Nəysə qısaca yəni Kratos qorxur taxta oturmaqdan. Deyir ki, bəs mən əvvəlki tanrı deyiləm də. O da Tür da deyir ki, səni təyin edən taxt deyil də, sən özün özünü təyin edirsən. Ona görə rahat ol, əsas odur ki, sənsən də başçı. Tak, ora getməliyəm, yoxsa döyüşüm. Run, davay ver, 160. Can doldura bilərəm, atsa varımdır, pul, ver. Canımı atsa doldurum, onsuz da atsa qurban vermişdim. Gedək, çox uzatmaq istəmirəm, elə orada kəlləni görürəm, gedim kəllə ilə dalaşım. Onsuz da yolda sandıq da olur, hər şey də olur. Gəh. Gəh, gedək döyüşəm. Kimdən döyüşürük, davay. Kimdən məmrə? Ooo. Aa, odur mənim rəqibim. Oha. Öldü, hə yox ölmədi, ölürdü amma. 2, 3, 4. Şo, öldü. Bəs həlimdə... Bros da götürdüm, oradan kənara tulladım deyə öldü. Mən də qalxanın gücünü açdım ki, vəsə da dalaşacam indi. Qalxan nə idi? Silahın gücünü. Nə mən az ölüm idi. Heç bir rəqibi arzulamıram elə ölüm. Bu yaxşı söhbətdir. Bu nədir? Mən bunu istifadə eləmirəm. İstifadə eləmədiyim şeyləri mən niyə... Mən unuduram babşı onları istifadə eləməyi döyüş vaxtı. İstifadə eləmədiyim şeyləri niyə götürüm ki, yəni?
Baxın, bunu bu deşiyə açmışdım əlavə olaraq təzə. Dayan, burada deyəsən haralarsa açmışdıq. Mən gedim ora sandıqlara baş çəkim. Yoxsa yox. Deyəsən burada açmışdım hardasa. Yox. Açmışam yüce. Aa. Bura girməliyəm. Nə? Gözlə, gözlə, gözlə. Girməyinə girərik. Tələsmə, tələsmə zar gözlə. Burada. Okey, bu nədir? Bu znakdır. Ha, çatmır. Pul çatmır. Okey. Vəsait çatmır. Balansda kontur yoxdur. Burada bəlkə qab qaşığı ola qırmağa. Mən prosta bilmirəm. Bəzi sandıqlar adına razıdır. İçində məsəl üçün məsələn bunu açsaydım bu adına razı deyildi. Orada işarə verir. Gələn dəfə buraları açmaq lazımdır. Mən hara hansı sandığı? Burada deyəsən başqa sandıq da açmışdım. Hə, açmışam da bu burada. İkisi də zirək sandığı idi. İçinə pox. Deyirəm də, gəldim bura yenə düşdüm. Ha, gördünüz. Lazımlı bir şey açmamış amma. Gedək yaxşı, gedək. Hardadır o sarı fırtılı xutsan göyə? Hat orada. Gedək onun yanına. Gedək atsın bizi Yunanistana. Yunanistanda maraqlı rəqiblər var. Gedək maraqlı rəqiblərlə dalaşaq. Aha, burada o ağac. Nə ağacdır o? Kimdir bu? Modi! Ala! Dayan, Modi ilə dala... Cındıra bax! Xiyar sənəsən! Xiyar ardan gəldi ki, bunu öldürmə. Aa, ruhdur da, gömsən gözləri qırmızıdır. Aha, qəşək. Aa, bu... Bu hər dəfə onu atanda mən şey eləməliyəm. Ayda mən yadımdan çıxırda xiyar nə qarır. Bunu deyəsən bunun oğlu öldürmüş də yoxsa? Ayda atdı məni yenə. Aa, sən yaddaşından deyir Thor'un oğlunu çıxaramaq, Modi. Modi haqqında göz... Ay, shit. Modi hanı burada? Ha. Aha. Modi Trud'un şeydi də, qardaşı. Modi şeyin qardaşıydı. Trud var idi, balaca Thor'un qızı. Bax o. Qız daha cəsarətli idi, bu cındır deyir. Aa, bu nədir? Bunu heç istifadə eləmir, ondansa bunu götürək. Mən hələ ki indiyə qədər fikir vermədim ki, şey harda istifadə olunur. Nizə, yəni tək tük hallar istisna. Can doldurur çoxlu, bu da ki bunları verir. Bu qalıcı daha yaxşıdır. Canı orada burada doldura bilərəm, pul verib doldura bilərəm, nə bilim, 50 dənə üsul var. Siniri istifadə eləyib eləyə bilərəm. Bu da normal bir şey deyil. Nasıl bunu mən istifadəyə götürdüm, yoxsa nə, başa düşmədim. Gelios, salam Kratos yenə. Əleyküm salam. And lest we forget Kratos, lest we neglect to place your... Haa, deyirsən elədiyin hərəkətin, kontekstini unutmayaq. Mən sənin həyatını xilas elədim. Mən, sənin isə təşəkkür əvəzinə başımı qopartdın. Imagine if all your new
friends knew how you used to treat your old friends. Fikirləşsən yeni dostların biləcəksən köhnə dostlarına necə davranırsan. You only get your friends killed through lack of foresight. Kəlləyə bax. Uyda, bu boyda heyvanı görmək istəyərdim canlı. Buna baxın. Nəhəngə baxın. Sən, mənim əlimdən ölüm deyir, ədalətli deyildi, düzdür. Sözlərin deyir, tüpürcəyinə dəymir. Bir də lazım deyil heç kimə çeyləmək, üzürlərin sənin lazım deyil heç kimə. Yazıq geliyorsun. Bilmirəm, bax, bir dənə gerək telefonda oynayam. Çünki telefonu yüklənmişdim, bu PSP üçündür, God of Chains of Olympus. Bir dənə oynayıb başa düşmək lazımdır ki, orada problem nədir, niyə bunlar əvvəl arada görüşüblər, necə görüşüblər. Bilirəm, o yuxu tanrısı bunu uğurlamışdı və bizi də göndərirlər ora, xilas eləmək onu, deyəsən. Amma tam dəqiq xatırlamıram o söhbəti. Gedək görək belə. Yücə burnumla tutulur, mənim xəstəliyim sağalmaq əvəzində niyə belə lap betərləşir, başa düşmürəm. Deyir, mühakimə obyektini götür. Hə, 3 səfən belə obyekt götürməliyim gəlib. Ondan sonra bıraxacaq mənim darbaza. Bu nədir? Bu mənim qalxanımdır. Məndən balaca bir xatirə. Qoy mənim hədiyəm sənə sonsuz azablar versin. Deyəsən, Gelios'un qalxanı idi bu. Xatırlayıram belə bir şey. Qalxan var idi bizə parıldayan. Elə deyəsən, o Gelios'un qalxanı idi. Amma səhv xatırlaya bilərəm. Düz deyirəm, sərəylərdə yazın. Onlar elə eləyəndə deyir, babat soyuq vurur, elə bil səni mühakim eləyirlər. Kişi bəs də. Nəysə, Yunanistana ged. Gelios'un qalxanı, dedim. Valqalada tapdım, öz keçmişimdən bir dənə qalxan. Gelios'un qalxanı, qırılmış və faydasız. Canıyım, dedim də Gelios'un qalxanı. Bu hədiyə vermişdi ona, o da deyəsən elə nəyəsə görə hədiyə vermişdi. Bu Valqalanın ən maraqlı yeri buradır. Mənə dediyim kimi roguelike sevmirəm, amma niyəsə burada oynamaq mənə ləzzət edir. Yəni gəlirəm, belə təkrar oynayıram, təkrar oynayıram, dərk edirəm, amma ləzzət edir. Bu nədir, neçə verir? 1000 dənə eho verir. Bu neçə? 5000 dənə eho verir. Bəh, bəh, bəh. Haramla doğacam sənə ehonu. Dax, görüm, bu nə verir mənə? Aha. Aha. Bu nə verir mənə? Bu da yaxşı söhbətdir. Ayda, çətindir, bu daha yaxşıdır. Normalin, yenə bununla nəsə bir şey eləmək olar. 250. Gəlin belə eləyək, gəlin bu bölümü burada bitirək, artıq 40 neçə dəqiqə keçirik. Dediyim kimi, bir saada qədər çalışacağım bölümlər olsun. Əgər baxmaq istəyirsinizsə, yəni, qısa-qısa baxın da, oturub saatlarla baxmayın. Həm bölümlər dalba-dal paylaşmaq istəyirəm. Ona görə sizlə sağollaşıram. Video like atmağı, rəy yazmağı unutmayın. Sağ olun, növbəti bölümlərdə görüşənədək.